Beyecek miyiz? Kayda pozduğuz, mənə problemi yarattınız. Yol polisine göndereceğim, ictimailəşdirəcəyim. Burada idarənin qabağında rəisi düşürdürəm. Bir saniye ilə nə olur? Hey, siz qarşı yola çıxdınız, mənim qabağımı kəsdiniz. Sizə görə mən avtomobilimi dayandırdım. Sosial şəbəkələrdə Bakıda AA seriyalı avtomobilin yol hərəkəti qaydalarını pozmasını əks etdirən görüntülər yayılıb. Görüntülərdən avtomobilin sürücüsünün yolun əks hərəkət zolağına çıxaraq nəqliyyat vasitəsini dayandırması və digər hərəkət iştirakçılarının hərəkətinə maneə yaratması bəlli olub. Mitsubishi markalı 02 AA 205 dövlət qeydiyyat nişanlı avtomobilin sürücüsü ona irad bildirən digər sürücüyə rəisi düşürürdüm, nə problem var ki deyərək cavab verib. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Rövşən Tağıyev Qafqazinfoya bildirib ki, artıq həmin sürücünün kimliyi müəyyən edilib. Paytaxt ərazisində yol hərəkəti qayda pozuntusu törədən Mitsubishi markalı 02 AA 205 dövlət qeydiyyat nişanlı avtomobilin sürücüsü İnzibati Xətalar Məcəlləsinin 327.2-ci maddəsi ilə inzibati məsuliyyətə cəlb edilib. Bir daha hər kəsi qaydalara riayət etməyə çağırırıq. Qeyd edək ki, 327.2-ci maddəyə əsasən sürücü 80 manat məbləğində cərimə edilir.